Onun yaşadığı Abşeron rayonunun Saray qəsəbəsindəki evində vida mərasimi keçirilib. Mərasimdə şəhidin ailə üzvləri, yaxınları ilə yanaşı, rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının, idarə və təşkilatların rəhbərləri, eləcə də ictimaiyyət nümayəndələri iştirak ediblər. Axırıncı səfər dünə saat 1-də danışmışam, gün orta. Elə soruşdum ki, bala nətərdi vəziyyət oralarda, dedik komandir çarşından postları gəzirik, yoxlayırıq. Ondan sonra bir saatdan sonra zəng elədim, telefonlara cavab vermədi. O qədər vətənini sevən, torpağını, millətini sevən bir oğlu idi ki, mən ata kimi demirəm, ha. 10 ildir hərbiçidir, 44 günlük müharibədə qəhrəmancasına vuruşubdu. Vida mərasimindən sonra şəhidin cənazəsi Saray qəsəbəsində yerləşən şəhidlər qəbirstanlığında torpağa tapşırılıb. Qeyd edək ki, aprelin 11-i saat 16:20 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun Dıq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəüz mövqələrini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Ermənistan tərəfinin təxribatının qarşısını alarkən Azərbaycan ordusunun 3 hərbi qulluqçusu Zalov Vidadi Nizami oğlu, Həsənov Elşad Qabiloğlu və Tağıyev Səbuhi Gündüzoğlu şəhid olublar. Dediyini də elədi, gücü çatan qədər vuruşdu, döyüşdü, yenə də şəhid olaraq hamımızın başını uz elədi. Ümumi bir də yenə də deyirəm, bütün şəhidlərə rəhmət diləyirəm. Onlar bizim üçün müqəddəsdir, ölməyiblər. Onların ruhu bizim üçün həmişə də yüksəkdə. Allah rəhmət eləsin.